İzləyicilərim, hamınızı salamlayıram. Bu proqnozu qoy mənim həm TikTok səhifəmdə, həmçində Instagram səhifəmdə yerləşdirəcəm. Rusiya-Ukrayna müharibəsi tədricən siyahı üzrə hazırlamış müharibədir. 3 illik. Nəhayət 3 il ərzində bu müharibə davam etməlidir. 3 il ərzinin çatmamış Rusiya ordusunun generalında qarşıdurma, iki generalasını qarşıdurma olacaq. Bir generala suiqəst və dünyasını dəyişəcək. Həmçində Rusiya prezidenti Vladimir Putinə qarşı yeni suiqəst hazırlayacaqlar. Bu iki general arasında olan məsələ əsasən Putinə qarşı olan məsələdir. Müharibənin qutarmasına 2 ay qalmış bu hadisə olacaq. Və bu tarixdə olan bu hadisələri nəzərə alaraq danışıram ki, hər iki lider özünü qorunmalıdır. Bu gün nəticə baxımında Rusiyanın qalibi olacaq və həmçində Zelenski qarşıda problem yaranacaq. Zelenskin də öz qərargahında, qərargahın yaxınlığında partlayış olacaq. Ona da suiqəst hazırlanır. O üzü, qoy sizə deyim, payız ayına aid edilir. Amma yayda işıq üzü görünür. Müharibənin sabitləşməsindən bağlı. Ehtimal var. Amma müharibə təkrar edirəm. 3 ve 4 illik kağız arasında hazırlanmış müharibədir.